Vətən müharibəsinin qəhrəmanları Saatlının Beylər kəndindən olan Şəhid İlgiz Mehdiyev və Məmmədabadda dünyaya göz açan Şəhid Zabil Ağayevin doğum günü qeyd edilib. Şəhidlərimizin adına ehtiram olaraq Bulaq və Abidə kompleksi inşa edilib. Şəhid İlgiz Mehdiyev yaşasaydı 23 yaşını qeyd edəcəkdi. Ailəsi, yaxınları artıq 2-ci ildir ki, İlgizsiz qeyd edir onun doğum gününü. Doğum günündə İlgiz Mehdiyevin xatirəsi əbədləşdirilib. Bu münasibətlə Bulaq kompleksi inşa olunub. İlgizin qəhrəmanlığı, onun keçdiyi şərəfli döyüş yolu hər kəs üçün örnəkdir. Hələ uşaqlıqdan vətən torpaqların işğaldan azad olmasını arzulayan böyüyürdü, o ruhda böyüyürdü. Bulaq Təşimov şəhid olan vaxtından o özünə yer tapa bilmirdi ki, onların qisası alınsın, torpaqlarımız işğaldan azad olsun. İlgiz kimsə anasının evladını tapşıranda İlgiz bayrağı tapşırdı atasına. Dedi bayrağı yüksək tut ata. İlgiz qəhrəmandır. İlgiz Mehdiyev vətən müharibəsinə 2020-ci il sentyabrın 29-unda yollanıb. Onun döyüş yolu Füzulidən başlayaraq Qubadlıya qədər davam edib. Cəbrayıl və Zəngilanda düşmənin xeyli sayda canlı qüvvəsinin məhv edilməsində məharətlər göstərib. Sonuncu dəfə Qubadlı istiqamətində döyüşüb. Oktyabrın 30-unda Qubadlıda qəhrəmancasına şəhid məqamına yüksəlib. İgidimiz ölümündən sonra vətən uğrunda Cəbrayılın və Qubadlının azad olunmasına görə eləcə də cəsur döyüşçü medalları ilə təltif edilib. Tək İlgizə yox, bütün şəhidlərimizlə fəxr edirəm. Çünki bizim başımızı uca elədilər. Bizim o düşmən altında olan torpaqlarımızı geri qaytardılar. O bizə hər şeydən qiymətlidir. Fəxr edirəm. Bir də bütün şəhidlərin ruhu qarşısında baş əyirəm. Saatlının Məmmədabad kəndindən olan şəhid Zabil Ağayev isə yaşasaydı 28 yaşını qeyd edəcəkdi. Onun doğum günü isə anadan olduğu kənddə şəhidlərin xatirəsinə ucadılan abidənin önündə anıldı. Zabil Ağayev vətənpərvər ruhda böyüyüb, vətənini canından artıq sevib, döyüşlərə də bu amalla qatılıb. Vətənpərvər uşaq idi. Valla özü elə gedəndə də gülə-gülə getdi. Sonra elə bir zəngiləşirdik onunla. Tez-tez zəngiləşirdik. Dedim ki, nə edirsiniz? Dedi, Allahın dostu, dedi, Xocalının qisasını almışıq. Vətən müharibəsinin ilk günündən döyüşlərdə iştirak edən Zabil, Füzuli, Cəbrayıl, Xocavənd, eləcə də Qubadlı və Şuşa istiqamətlərində gedən döyüşlərdə düşmənə ağır zərbə vuran qəhrəmanlarımızdan olub. Onun son döyüşü Şuşada olub. Noyabrın 6-sında elə həmin istiqamətdə şəhidi məqamına yüksəlib. Mehriban idi, xoş xasiyyəti var idi. Gülərüz, hər cəhətdən oğlumdan qürur duyurdum. Birinci Füzulidən başladı döyüşləri. Ondan sonra yavaş-yavaş irəliyə-irəliyə Şuşaya, Daşaltı kəndində şəhid oldu. Ölümündən sonra vətən uğrunda igidliyə görə Qubadlının və Şuşanın azad olunmasına görə medalları ilə təltif edilib. Mirələkbər Hüseynov, Nərmin İbrahimova, Saatlı.